Nə deyib, xəbərin var sənin haqqında? Dəfa? Nə var mənim haqqımda, bilirsiniz nə deyə bilər ancaq? Nə deyib? İndi uca da o arzusuna çatıbdır. Ancaq deyə bilərdi ki, o gün olsun Aysun ərə getsin. Xeyr, nə demişsən onun haqqında? Həmişə ona demişəm. Sonra bir şey də demişəm. Geyim barəsində. Hə, demişəm açıq-saçıq giyinməsin. İstəmirəm də. Yəni ailə qursun, açıq-saçıq giyinməsin bu şeyləri. Onu istəyir. Dedi deyib, elə də oldu da. Qətər ki... Açıq-saçıq giymişəm, mən qadan alım. Bu havaq giyinirdik açıq-saçıq sən elə giymişəm. Mən yazıq. Yox, elə çox giyinməyib heç vaxtı. Məsələn, deyiblər, ərkim ona çatdığına görə onun adını çəkmişəm. Sonra Zəmrə Marşan incimə sənin adını çəkdim, bunu dedim. Başqalarını çünki deyərəm, xətrinə dəyər. Onun xasiyyətini bildiyimə görə. Bildin ki, yəni deyirsən, gəlinim sənə deyirəm, qaynanam sənə. Yəni.